2023-cü ilin ilk 8 ayında qeyri-neft sektoru üzrə ixrac ötən ilin analoji dövrü ilə müqayisədə 14,6% artıb. Bu rəqəm İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin açıqladığı ixrac icmalında yer alıb. Qeyri-neft-qaz ixracının tərkib hissəsində əhəmiyyətli yer tutan aqrar sənaye məhsullarının yaratdığı dəyər ötən ilin müvafiq dövrü ilə müqayisədə 32,8% artaraq 132,6 milyon ABŞ dolları dəyərində olub. Bu ilin avqust ayında 203,6 milyon ABŞ dolları dəyərində qeyri-neft məhsulları ixrac edilib. Ümumilikdə Azərbaycanın ümumi ixracının dəyəri 24,4 milyard Amerika Birləşmiş Ştatları dolları, qeyri-neft ixracının dəyəri isə 2,2 milyard ABŞ dolları təşkil edib.